Al verdin mənə nədən? Mənim belim bükülübdür dədə qəmdən. Qocalmağın səbəblərin sayım sənə. Bu dünyada nələr olub tayım dədə? Dünya mülkün örəmək olub dolanmışam. Durulmuşam, bulanmışam. Zəhmət çəkir zəhmətimin bəhrəsini görmüşəm mən. Yazda yaxan dağ çölünə dönmüşəm. Köçə köçdə qaça qaçda iki övlad itirmişəm, qocalmışam. Gülüstanda bölünəndə torpaqlarım, xəzan olub pöhrələnən yarpaqlarım, gördülər ki, dillənmirik, vətənimin sinəsindən araz boyda dağ çəkirlər, səhsənmirik. Əl atdılar Zəngəzura, biz də sustuq qana qalar. Göyçə görüb bir gün dönüb sevan oldu. Usta dalı sinəsinə qorular doldu, əlimizdən elimizi də aldılar, bax İravan mahalında Ermənistan dövlətini yaratdılar. Gördülər ki, ailəm var, azdan çoxdan sayılan var, Əhmədləri, Cavidləri, Müşfiqləri öldürdülər. Məmmədəmini əbədəli qurbət elə göndərdilər. Şamiyanlar 21'den 37'ye uzun çal çevirdiler. Adın yazabilen türkü bice bice erdirdiler. Harfimizi değiştiler. Bayramımız yasak oldu, kiblemizi değiştiler. 41-45 başımızdan yeliler əsdi. 40 yıl sonra bir xərtəbaş dedi, bəsdi. Yeniden qurma toxudu səbdi. 3 yıl sonra Zəngəzurdan 200 min müsəlmanı döyə-döyə, saçı kəsik, döşü kəsik, burnu kəsik, çılın-çılpaq çıxartdılar.